hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Tariximizə milli qurtuluş günü kimi daxil olmuş 15 iyun sadəcə təqvim bayramı deyil. Böyük ictimai, siyasi və tarixi əhəmiyyətə malik bir gündür. Ümummilli liderimiz Heydər Əliyevin 1993-cü il iyunun 15-də yenidən hakimiyyətə qayıtması xalqımızın çoxəsrlik tarixinin tələikli möhtəşəm siyasi hadisə kimi daxil oldu. Azərbaycanın müstəqilliyə gedəy yolunu, qurtuluş tarixinin əsası Ümummilli lider Heydər Əliyevin səyləri və cəsarəti sayəsində məs qədim diyarda Naxtəvanla qoyuldu. Milli lider Heydər Əliyev 1993-cü il, 2015-də Azərbaycanın hökumətə qayıdışı dövlətçilik tariximizin şanlı səhifəsini təşkil edir. Qədirbilən xalqımız böyük xilaskarının xidmətlərini unutmur və 15 iyun Milli Qurtuluş Günü hər il yüksək əhval-ruhiyyə ilə qeyd edilir. Azərbaycan xalqının ümumilli lideri, müdrik rəhbər və dahi şəxsiyyət Heydər Əliyev oğlu Əliyevin əziz xatirəsi Azərbaycan xalqının qəlbində əbədi yaşayacaqdır. Bizlər də bütün həmvətənlərimizi ən parlaq və unudulmaz tarixi günlərdən biri olan 15 iyun Milli Qurtuluş Günü münasibətilə ürəkdən təbrik edir, müstəqilliyimizin əbədi və sarsılmaz olmasını, vətənimizin daha da çiçəklənməsini arzu edirik.